Gəncə şəhəri üzərində Azərbaycan və Türkiyə hərbi hava qüvvələri aviasiya vasitələrinin nümunəvi uçuşları keçirilib. Uçuşlar Bakı şəhərinin işğalçı erməni Bolşevik birləşmələrindən azad olunmasının 102-ci il dönümü ilə əlaqədar baş tutub. Uçuşlara hər iki ölkənin döyüş təyyarələri və helikopterləri cəlb olunub. Tədbirdə iştirak edən Türkiyənin Gəncədəki baş konsulu Zeki Öztürk qeyd edib ki, tarixi dostluq, qarşılıqlı etimad, səmimi münasibətlər, yüksək səviyyəli əməkdaşlıq əsasında qurulan Azərbaycan-Türkiyə əlaqələri daim möhkəmlənməkdədir. Azərbaycan-Türkiyə arasındakı münasibətlər bugün hər iki ölkə rəhbərliyi tərəfindən həyata keçirilən düzgün məqsədyönlü siyasətin məntiqi nəticəsi olaraq artmaqda, bir sıra sahələr üzrə isə keyfiyyətcə yeni müstəviyə keçməkdədir. Bugün Azərbaycan və Türkiyə hərbi hava qüvvələrinin Gəncə səmasında birgə uçuşlar keçirməsi bunu bir daha nümayiş etdirdi.